Salam kanalımızın değerli izləyiciləri. Bu günlərim sizə su dayanmayan bir yer. Yəni sudan problem yoxdur yəni. Daimi suyu var. 2 mərtəbə 65 min. Bunun sənəti yoxdur. Elə rəngindən bilinir. O birisi kupçalıdır. Evimizi elə bir gözəl insan tikib ki, yəni deməyə şey yoxdur. Nə idi ona da? Darvaza, bəli. 3 otaqlı, 2 mərtəbəli ev sənətsiz 65, sənətlə 70. 70-ə baxın. Xuna mebeli, aksuar, listur, pərdə, hətta Gəncəliyə nişan üzüyü hədiyyə. Bəli. Gəl. Evlərin birini sizə təqdim edəcəm. Bu lazım deyil. Gəl o birisinə. Kupçalı bax bu evdir. Bu sənətsizdir, bu sənətlidir. Bu 70 mindir. 70 minə dediyim bütün hədiyyələr hamısı daxildir. Gəl. Bura belə bir xudmani, üstü bağlı naves kimi. Gəlin bəri. Bura sanuzel, işıqlar yanmadığı üçün göstərə bilmirik. Burada geniş bir dənə zal və studio mətbəx. Gördüyünüz kimi gəlin yuxarını sizə göstərdim. Kupçalıdır bu. Paket mülkiyyət. Evin də torpağın da çıxarışı var. Üstdə də 3 dənə otaq, 4 otaqdır bu. Kupçalı 70 minə vallahi belə ev yoxdur. Yəni təmir yekunlaşma üzrədir. Burada bir otağımız, burada bir dənə geniş belə bir otaq. Biraz doludur, ha? Burada isə ikinci otağımız aparatur yıxılmışdır. Bu evimiz kupçalıdır. 70 min, yəni 70 mindən aşağı düşməsə, Peki, adı yadımdan çıxdı. Xuna mebeli, aksuar, lüstür, pərdələr hamısı hədiyyə. Gənc ailə olsa nişan üzüyü də biz tərəfindən hədiyyə. Sağ olun, var olun.